mi lan? Ne ver üstüme bozarsana he? Koş o şirleni. Koş o şirleni. Şirleni kaç. Yakın dur. Bir de dur. Bu tarafı da sevin. Bu tarafı da sevin. Koş şirleni. Kudurmaya ben tutup ciğerimi dağıtarım. Çok danışma hoca benim çönür. Sen bize kimen benim çönen de leman. Sen bilmem indi kuhunadasan, tuvaletdesan, hansı cehennemdesan bilmem ama seni Bakıdan didercin eləyirəm. Seni yasamadan maçdağan qurğun atan döyə döyə apararam. Sen bize kimen dəlişiyim. Mən Azərbaycanda tanımayan yoxdur psix dəli. Demişdi qonşumuzun oğlu arvadına. Kim ha bax? Konuş bu sözleri o konuşun oğlu arvadına demişti. Sen deme istedin ama diyebilmirsin. Hala hazırda olan danışırız da burada. Şiddete son. Şiddete son. Leman şepelen iğmen vurdu le. Canlı da hami vurdu tu şepeleni. Tıklayın ekrana. Mıklayın ekrana. Şahlar tıklayın kadanız alımı dozdurmu mer bu duyduğa mer dozdurmu. Muna Allah ölümünü versin. Mən buna demişəm, əgər buna Allah eləməsin, keçindən olsun. Amma fısıran nə olasdır, bugün ya sabah. Yəni, Allah yazır. Əgər yaranıbsan, öləsən. Bu da düz nədir? Yaranırsa ölməlisən. Bu da düz nədirlər? Yaranırsa ölməlisən. Ləman da havaqsa ölməlidir. Ona görə də uşaqlar, mən buna demişəm. Ləman, Ləman. Kışda ölsə, mən gəlməyəcəm. Mən qardaş, mən o işləyir. Ona görə ki, uşaqlar, mənim halım yoxdur, balatka, malatka, ay qadan alım. Mən buna demişəm. Bu itək dərmən zədi çır, şişir uşaqlar, mənim halım yoxdur. Hara gəlməzsə? Hara gəlməzsə? Hara gəlməzsə? Gələcəm. Bakıya, şey, yas yerini, yas yazdıracam, hə? Sağ yas yaz. Ağlı ol. Fasmanlı minə qılaza? Ləman, samahını tapışam, sən yas yerində hamiyə qulaq astıracam, buna bax. Can you... Hey, dağ Oh!